dünyada ne var? Her bir şey eləyərəm öz evladım üçün. Amma istəyərdim ki, kimsə ona yardım etsin. Bu uşaq elə yayı, qışı belə... Yayı, qışı elə odun peçi qururam. Çılpaq qalır. Elə qalır. Odun peçi qururam qışda. Səhərə kimi oturub yandırıram. Mən hələ 16 ildə başımı yastıq atıb yatmamışam. Qarınları qalışmışam. Sonsuza karışır bir gün. Her kan yokluğa alışır. Müalicə nəticəsində bəzi dəyişikliklər baş verib. Hal-hazırda o paltarını giyinir, ayaqqabılarını giyinir. Yəni onları çıxarmır bədəndən. Durur, gəzir, otağından çıxır. Kontakt yaratmağı daha çox daha yaxşılaşır. İnanmırdım ki, bu uşağın belə vəziyyətə düşər. Amma ki, indi inanıram ki, doğrudan da gözəl həkimlərimiz var imiş. Xoşqədəm xanıma çox sağ olsun. Bilsəydim ki, belə verilişdə bu cür gözəl həkimlərimiz olacaq, bu uşağa belə köməkli yedir, çaş bunu əvvəlcədən eləyərdim. Artıq onu həkim icazə verdi çıxartmağına. Yenə ayrıdan dedi ki, müalicələri evə yazdıq, orada müalicə etdirəcəyik. Yenidən əgər qaytarmaq lazım olarsa, yenə qaytaracaq. İynələrin, dərmanın hamısını verib, Allah köməkləri olsun. Xoşqədəm xanım qarşısında bir ana kimi baş əyirəm ki, 16 ildə mənim oğlum qaranlıq bir evdə qaldığına, indi işıqlıq bir dünyaya çıxıb. Allah onun ömrünü uzun eləsin.